Müğənni Cüneyt Zeynalova sosial şəbəkə hesabında İbrahim Tatlı Səsin əlini öpdüyü fotonu belə şərh edib. Deyirdin ki, haqlısansa və sənətinə inanırsansa, heç kimə başını əymə, uğur da səni əlçönləşdirməsin. Ağac yüksəldikcə başını aşağı əyər. Mən də Allahdan başqa heç kimə əyilmədim, çox şükür. Amma sənin kimi dəyərli ustadın əlini öpürlər. Allah uzun ömür versin. Qeyd edək ki, Günelin qonaq olduğu bölüm bu həftənin bazar günü efirə gedəcək.